Səlyan şəhərində Muğan Regional Mərkəzində Fövqəladə Hallar Nazirliyinin Dövlət Yanğın Nəzarəti Xidməti tərəfindən ticarət müəssisələrinin yanğın təhlükəsizliyi mövzusunda seminar müşavirə keçirilib. Seminar müşavirə ticarət müəssisələrində yanğın təhlükəsizliyi qaydalarının tələblərinin pozulmasının qarşısını almaq, bu sahənin işçilərini yanğın təhlükəsizliyi bilgiləri ilə maarifləndirməkdən ibarət olub. Yanğın təhlükəsizliyinin təmin olunmasına şəxsən obyekt rəhbərləri məsuliyyət daşıyır kimi fikirlər səsləndirilib. Eyni zamanda bölgədə fəaliyyət göstərən ticarət müəssisələrinin yanğın təhlükəsizliyinin vəziyyəti müzakirə olunub, yanğın təhlükəsizliyi qaydalarının tələblərinə zidd halların qısa müddətdə aradan qaldırılması üçün tapşırıqlar verilib. Respublikanın ticarət obyektlərində 2006-2011-ci illərdə 632, 2013-cü ilin 9 ay ərzində isə 81 yanğın hadisəsi baş verib. Sahibkarlara ticarət müəssisələrinin yanğın təhlükəsizliyi mövzusunda video stend nümayiş etdirilib. Seminar müşavirənin iş planı çərçivəsində rayonda yerləşən ticarət obyektlərinin birinin ərazisində yerləşən ambarda yanğın su mənbələrinin vəziyyətinə baxış keçirilmiş, şərti yanğın söndürülərək ilkin yanğın söndürmə vasitələrinin tətbiq qaydaları praktiki olaraq nümayiş etdirilib. Yanğın zamanı təxliyə qaydaları haqqında müşavirə iştirakçıları ətraflı məlumatlandırılıb. Günay Məmmədova, Heydər Cəfərov, Azərlayev, Şirvan.